Martın 5-i, 12-si, 3, 6 və 7-ci sinif şagirdləri arasında milli qiymətləndirilmə təşkil ediləcək. Əsas məqsəd ümumi təhsil pilləsində keyfiyyət göstəricilərini müəyyən etməkdir. 7000-ə yaxın şagirdin iştirakı nəzərdə tutulan proses əyani formada təşkil olunacaq. Qiymətləndirilmə pandemiyanın gigiyenik şərtlərinə uyğun olaraq ölkənin 20 regionunda keçiriləcək. İndiki bu yeni qiymətləndirməmiz 3-cü, 6-cı və 7-ci sinif şagirdlərini əhatə edəcək. 6-cı, 7-ci sinif şagirdlərinin daha çox təbiət fənləri üzrə biliklərini monitoring edəcək. Bu da aydın məsələdir. Pandemiya ilində təhsilə vurulan zərbə təbiət fənlərində daha ciddi hiss olunur. Biz bunu təxmin edirik və milli qiymətləndirmənin vasitəsi ilə bilmək istəyirik ki, bu zərbə nə qədər güclü olub. Təhsil eksperti Kamran Əsədov deyir ki, bugünə qədər də milli qiymətləndirilmə keçirilib. Proses adətən 4-cü, 6-cı və 9-cu sinif şagirdlərini əhatə edib. Qiymətləndirilmədə müxtəlif sayda test tapşırıqları əsasında məktəblilərin konkret biliyi deyil, mövzunu hansı səviyyədə mənimsəməsi öyrənilir. Müxtəlif fənləri bu əhatə edir, xüsusən daha çətini burada riyaziyyat fənni ilə bağlıdır. Qeyd edim ki, milli qiymətləndirmə təhsilin belə deyək ki, öyrədilmə səviyyəsini yoxlamaq üçün keçirilir və bu, hər hansı bir məktəb daxili qiymətləndirməyə təsir göstərmir. Hər hansısa bir şagirdin nəticəsi və yaxud da məktəbin nəticəsinin burada aşağı olması heç də həmin məktəbdə şagirdlərin aşağı qiymət alması kimi başa düşülməməlidir. Bu qiymətləndirilmə tədqiqat xarakteri daşıyır və tədris ilə ərzində mütəmadi təşkil olunacaq. Nəticələr əsasında şagirdlərə dəstək üsulları hazırlanacaq. Ötən il distant formada keçirilmiş milli qiymətləndirilmədə Sumqayıt məktəbləri nəticə olaraq birinci yerdə qərarlaşıb. Siniflər arasında isə üstünlük 4-cü sinif şagirdlərində olub. Gülnar İlqarqızı, Emin Əhmədov, Emin Tağızadə, Teleseher.